Hörmətli qonaqlar, Beynəlxalq qiymətli münasibətlərin tamaşaçıları, təhlili mərkəzi və Türkiyənin siyasət, iqtisadiyyat və toplum araşdırmaları vəqfinin birgə təşkilatçılığı ilə Azərbaycan-Türkiyə münasibətlərinin gələcək 10 ili adlı webinar keçirilib. Tədbirin moderatoru Beynəlxalq münasibətlərin təhlili mərkəzinin idarə heyətinin sədri Fərid Şəfiyev Azərbaycanın zəfər qazanmış bir ölkə olaraq işğaldan azad edilmiş ərazilərinin bərpasına və müvafiq regional layihələrin icrasına başladığını bildirib. Fərid Şəfiyev bu zəfərin əldə olunmasında Türkiyənin müstəsna rolunu qeyd edib. Açılış nitqi ilə çıxış edən Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev, Türkiyə-Azərbaycan əlaqələrinin sıradan deyil, stabil qardaşlıq əlaqələri olduğunu diqqətə çatdırıb. Azərbaycanın üzləşdiyi işğalı aradan qaldırmaq oldu və Azərbaycan torpaqları işğaldan azad edildi və indi regionumuzda yeni bir müstəvi və yeni imkanlar açılmışdır. Bu xüsusda da Azərbaycan və Türkiyənin üzərinə yeni vəzifələr və yeni öhdəliklər durur. İstər iştərəfli əlaqələrimizin inkişaf etdirilməsi, istərsə də bütün regionun geniş bir mənada geosiyasətinin dəyişdirilərək bunun əməkdaşlığa, işbirliyinə doğru inkişaf etdirilməsi. Azərbaycan-Türkiyə əməkdaşlığı regionun və Avropanın enerji mənzərəsinin dəyişdirilməsində vacib bir faktor idi. Biz Bakı-Tbilisi-Ceyhanı layihəsini birgə icra edəndə skeptiklər deyirlər ki, heç bas başara bilməzlər. Biz TANAP və TAP layihəsini başlayanda ona da söylədilər ki, başara bilməzlər. Biz Bakı-Tbilisi-Kars dəmir yol xəttini başlayanda o zaman da skeptiklər söylədilər ki, olmayacaq, effektiv olmayacaq, amma biz bunların hep birini başardıq. Və bunları başararaq və bu zəmin əsasında indi irəliyə doğru baxmalıyıq. Türkiyə Cənubi Qafqazın hər üç ölkəsi ilə sərhədə malik olan yeganə ölkələrdən biridir. Ona görə də Türkiyə əslində Cənubi Qafqaz ölkəsidir. Yəni coğrafi baxımdan biz götürsək və hər üç ölkə ilə də həmsərhəd olaraq. Ona görə də Türkiyə Cənubi Qafqazda gedəcək proseslərdə və regionumuzda hələ də kövrək olan sülhün davamlı sülhə köçürülməsi prosesində də aktiv şəkildə iştirak etməlidir. Daha sonra çıxış edən SETA baş koordinatoru, Türkiyə Respublikası Prezident Administrasiyası, Təhlükəsizlik və Xarici Siyasət Şurasının üzvü Burhanəddin Duran, təmsil etdiyi qurum tərəfindən Qarabağa aid kitabın hazırlanması üzərində iş getdiyini qeyd edib. O, iki ölkə arasında tarixi və mədəni əlaqələrin gücündən danışaraq, bu münasibətlərin Azərbaycanın əldə etdiyi zəfərlə yeni mərhələyə qədəm qoyduğunu bildirib. Ardınca çıxış edən SETA Xarici Siyasət Direktoru, Ankara Sosial Elmlər Universitetinin müəllimi Muhiddin Ataman, Türkiyənin tək müharibə zamanı deyil, ondan əvvəl də post-münaqişə dövründə daim Azərbaycanın yanında olduğunu diqqətə çatdırıb. O, bu dəstəyin bütün müsəlman ölkələri tərəfindən ifadə edilməsinin vacibliyini qeyd edib. Qafqaz Beynəlxalq Münasibətlər və Strateji Araşdırmalar Mərkəzinin sədri Araz Aslanlı çıxışı zamanı iki ölkənin həyata keçirdiyi regional layihələrdən danışıb və bildirib ki, Trans-Xəzər əməkdaşlığı Azərbaycan-Türkiyə əməkdaşlığını daha da gücləndirəcək potensiala sahibdir. SETA Təhlükəsizlik Koordinatorluğunun təmsilçisi Uludağ Universitetinin müəllimi Fərhad Pirinççi çıxışı zamanı qeyd edib ki, Türkiyə-Azərbaycan əlaqələrinin gələcəyi tək Qafqaz və ya Qarabağla bağlı olmamalıdır. Onun sözlərinə görə əlaqələr bütün geosiyasi reallıqları nəzərə alaraq geniş sahəni əhatə etməlidir. Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin şöbə müdiri Cavid Vəliyev regional üçtərəfli platformaların vacibliyindən danışıb. Onun sözlərinə görə iki ölkənin iştirakı ilə həyata keçirilən layihələr bütün tərəfləri qazandıran layihələrdir və bu fəlsəfə 6 ölkənin əməkdaşlığı şəklində davam edə bilər. Yaxın Şərq Texniki Universitetinin müəllimi Oktay Tanrısevər Azərbaycanın işğaldan azad olunmuş ərazilərinə əhalinin qayıdışı məsələsinə toxunub və bildirib ki, bu bölgədə həyatın qurulması üçün Türkiyənin inşaat sektorunda malik olduğu təcrübədən də istifadə etmək mümkündür. Daha sonra tədbir sual-cavab sessiyası ilə davam edib.